Salam əziz idmansevərlər, Fotoplus verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugünkü qonağım futzal üzrə milli komandamızın və Araz Naxçıvan klubunun qapçısı Rövşən Hüseynlidir. Salam Rövşən, necəsən? Salam, çox sağ olun, yaxşıyam, sən necəsən? Mən də yaxşıyam, çox sağ olun. Məşqlərin necə keçir? Yaxşıdır qaydasına da, hələ ki, Avropa çempionatından sonra bir qədər məşqlərdə, belə deyək, aşağı mərhələlərdə məşq edir, amma ümumilikdə yaxşıdır. Fotoplus verilişində ilk dəfədir ki, futzalçı qonağım olur. O da sənsən. Yəqin ki, bu da təsadüfü deyil, çünki ən məşhur simalardan birisən. Necə oldu futzalın ucuna çevrildin? Xoş sözlərə görə təşəkkürlər. Belə deyək də, ilk növbədə mən məşğul oldum idman növü güləş olub. Daha sonra isə futbolla məşğul olmuşam. Amma bu arada da futzal millimizin məhz Avropa çempionatının oyunları vardı. Onları izləyirdim. Həvəs oyandı, uşaqlıqdan həvəsim vardı. Həvəs oyandı və valideynimlə məsləhətləşdim. Və məni futzal idman növünə yönətdilər. Sən sevlərinlə diqqət mərkəzində olmuşdun, həm yerli media, həm xarici mediada bu haqda sənə danışardın. Bəli, ilk Avropa çempionatım idi. Həmin sevlərdən danışarkən ilk öncə o yada düşür. 2015-ci ildə mən milli komanda ilə beynəlxalq oyunda ilk dəfə həmin ildə çıxış eləmişəm. Daha sonra biz Avropa çempionatına vəsiqə qazandıq və 2016-cı ildə Avropa çempionatında iştirak elədik və İtaliya ilə oyunda Avropa rekordu qırdım məhz bu sevlər sayəsində. 16 zərbədən 15-ində sev olmuşdu və hal-hazırda da Avropa rekordu məndədir. Yəqin ki, klubların da diqqətini cəlb eləmişdin. Təkliflər olmuşdu xarici klublardan. Bu zamana qədər müxtəlif ölkələrdən və müxtəlif klublardan təklif gəlib. İspaniya, Fransa, Rusiya, Qazaxıstan, İran bu ölkələrdən təklif gəlmişdi. Latviyadan da gəlmişdi təklif. Sadəcə həmin müddət elə bir müddət idi ki, mənim futzalı hələ dərinliyini öyrənməli olduğum vaxtlar idi. Bir qədər də yaşın gənc olmağı, hansısa bu məsuliyyətin altına girməyə bir qədər çəkindiyim üçün və rəhbərliyin də mənə verdiyi dəstəyə görə komandada qalmağım, daha çox inkişaf eləməyim üçün burada qalmağı fikirləşdim və belə deyə etdim. İnşallah ki, bundan sonrakı vaxtlarda artıq özümü daha yüksək məsuliyyətlərin, daha çətin məsuliyyətlərin altına girməyi hazır hiss edirəm. Məsəl üçün, hansı klubda oynamaq istərdin? Ümumilikdə, belə götürsək, uşaqlıqdan az keçi olduğum Barcelona klubudur, sözsüz ki. Əlbəttə ki, hər bir mənə elə gəlir ki, futbolçunun və futzalçının da arzusudur bu klubda oynamaq. Bəs o təkliflər deyirdin, onların arasında ən məşhur klub hansıydı ki, məhz ona istəyirdin sadəcə o dediyin şərtlərə görə gedə bilmədin? Futzal baxımından desək, bəli, Rusiya klubunda Orkrim klubu vardı, oradan təşrif gəlmişdi. İspaniya Real Zaragoza klubundan təşrif gəlmişdi. Ən məşhur klub dedikdə isə əlbəttə ki, Qazaxıstan Karyat klubu var idi. Hansı ki, mən elə Avropa çempionatındakı oyunlarımdan sonra məhz oradan təklif gəlmişdi. Sadəcə orada əsas heyət üzvü yox. Bilinirdi ki, əlavə olaraq, yəni ikinci qapçı kimi və yaxud üçüncü qapçı kimi ora gedəcəm və mən bunu istəmədim. Və Fransadan Access, ən son gələn təklif isə Fransanın Access klubundan olub. Hansı ki, həmin Access klubu bir növ Paris Saint-Germain klubunun futzal klubu kimi elə səsləndirmək olar. Futzala sən böyük futboldan gəlmişsən. Biz bilirik ki, Inter Bakının oyuncusu olmuşsan. Necə oldu məhz futzala keçmək istədin və yaxud hansı şərtlərdən sonra? Belə deyək, bizdə Inter klubunda oynadıqda bir müddət bizdə bildiyimiz kimi Almaniyalı məşqçilər korpusu gəldi və həmin müddətdə müəyyən dəyişikliklər oldu. Hansı ki, mən və mənlə bərabər eyni yaşda olan futbolçular ixtisar, bir növ ixtisar mı deyim və yaxud artıq müəyyən yaş qrupunda deyil, bir qədər birinci liqa və yaxud yüksək liqa və yaxud ikinci heyət belə klublarda oynamalıydılar artıq. Artıq yaş təbəddüllərlə olan çempionatlarda iştirak edə bilməzdik. İlk öncə 5 ay olaraq NBC Bank Muğan klubu vardı. Vladislav Qadirov baş məşqçimiz idi, Zeynal Zeynalov orada kapitanı idi. Həmin klubda 5 ay müddətində mən məşq etdim. Daha sonra Neftçi İdman Sağlamlıq Mərkəzinin böyük futbol komandasında məşq etdikdən sonra artıq gördüm, həmin müddətdə elə yanvar-fevral aylarına təsadüf edirdi və Avropa çempionatının, futzal üzrə Avropa çempionatının oyunları gedirdi.
oyunları televizorda izlədiyimdə mənə daha xoş gəldi. Çünki dinamik idi, cəhətli. Çox hərəkətli, bəli, çox hərəkətli idi, dinamik idi. Orada qapıçının üzərinə daha çox iş düşürdü. Mən də xarakter olaraq da biraz beləyəm, daha çox dinamikli, məsuliyyətli oynağı belə oyunlar xoşlayıram. Və atam məşğul futbolla məşğul olduğu üçün bir qədər belə deyək, dostları, tanışları var idi və məsləhətləşdim və atam da yönətdi. Özümü bu sahədə sınamaq istədim. Elə Neftçi İdman Sağlamlıq Mərkəzinin də gəncləri həmin vaxtı toplanırdı. Əbdülqəni Nurməmmədov mənim ilk futzalda məşqçim olub və onlarla bircə məşq etdim və bu müddətdən 2009-cu il fevral ayından bu müddətdən artıq mənim futzal kariyerim başladı. Sən həm böyük futbol oynamırsan və futzalda iştirak edirsən indi də. Hansı fərqləri çatdırardın tamaşaçılarımız da məsəl üçün bilsinlər ki, kim bilmir? Məsələn, böyük futbolla futzalı ümumi götürdükdə istər oyun baxımından daha dinamikdir futzal, istər dözümlülük baxımından. Fərqli dözümlülüklər var. Məsələn, böyük futbolda 90 dəqiqə dözümlü olmasan və 90 dəqiqə mübarizə aparmasan, amma futzalda belə deyil. Hər 3 dəqiqə, 4 dəqiqədən bir dəyişikliklər etmək olar. Yəni bir oyun boyu istərsəz 10 dəfə, 15 dəfə dəyişiklik etmək mümkündür. Futzalda gördüyünüz kimi balaca meydançadır. Daha çox topla olursan, daha çox ötürmələr edirsən, daha çox fikirləşirsən, tez bir müddətdə fikirləşməlisən. Qapçıya gəlsə, qapçının işləri tamam fərqlidir, tam çox fərqlidir. Böyük futbolda məsələn hava topları bir qədər çətindir. Böyük futbolda qapı böyüdür, orada müəyyən biz futbol terminində isə pujoklar var, uçuşlar var, orada bir qədər çətindir. Futzalda tam fərqlidir. Futzal. Mən də elə düşünürəm ki, baxmayaraq ki, futzalın qapısı balaca görünür, amma bir izləyici kimi futzalda qapçı olmaq daha çətindir məncə. Belə deyək də, hər ikisində çətinliyi, öz çətinlikləri var və hər ikisinin də öz zədələri, öz xüsusi terminləri var. Futzalda bir qədər burada fərqlidir. Məsələn, qapıya gələn zərbələr çox yaxın məsafədən gəlir. Hətta 1 metr, 2 metrdən belə üzünə gələ bilər zərbə və yaxud istənilən bir yerinə zərbə gələ bilər. Daha oyun vaxtı, məsələn, böyük futbolda 15 metr, 20 metr, 24 metr bu məsafələrdən zərbə gəlirsə, burada fərqlidir. Burada 2 penalti növü var. Həm 10 metrə var, həm 6 metrə var. Sən qapçısan, işin qapını qoldan qorumaqdır. Bəs özün rəqib qapısına qol vurmuşsan? Bəli, vurmuşam. Dəfələrlə mən Neftçi komandasında oynadığım müddətdə bir sezonda 17 və ikinci sezonda 18 top vurmuşdum. Amma ümumi milli komanda ilə bircə həm Moldova ilə yoldaşlıq oyununda vurmuşdum. Amma əsas ən çox yadımda qalan isə 2016-cı il məhz dünya çempionatında olub. Taylandla oyunda 13-cü topu qapıdan qapıya mən vurmuşdum dünya çempionatında və bu da elə Azərbaycan tarixində ilk olub qapıçının dünya çempionatında fərqlənməyi. Kariyeranın ən yadda qalan oyunu hansı olub sənin üçün? Hər bir oyunçunun kariyerasında ilk oyunu, ilk milli ilə, məsələn, beynəlxalq oyunu yaddan çıxmır. Mən də ilk beynəlxalq oyunu məhz bu arenada keçirmişdim. Slovakiya millisinə qarşı oyunu keçirmişdim. Və ondan başqa ən gözəl, ən yaxşı, yəni özümün də xoşuma gələn oyunlardan, alınan oyunlardan biri İspaniya ilə qarşı oyun olub. 2018 Avropa çempionatında həmin oyunu 1-0 hesabı ilə məğlub olmuşduq və İtaliya ilə oyun əlbəttə ki 3-0 hesabı ilə məğlub olsaq da o mənim hal-hazırda da kariyeramda mənim üçün uğurlu nəticə sayılan nəticələrdən biridir ki, hansı ki həmin oyunda Avropa rekordu qırmışdım və həmin Taylandla oyunu da nəzərdən keçirmək olar. Taylandla oyunda indiyənə qədər dünya çempionatında ən bol qollu oyundur və həmin oyunda da fərqlənməyim də mənim üçün xüsusidir. Bəs kariyeranı bitirdikdən sonra hansı işlə məşğul olmaq istərdin? Hal-hazırda belə deyək, bu işlər barəsində artıq işləməyə çalışmağa başlamışam. Əlbəttə ki, sözsüz qapçılarla işləmək istəyərdim və mən bu mənim planımda var. Bir qapçı məktəbi açmaq istəyirəm və hal-hazırda qapçı məşqləri, qapçıların oyuna hazırlığı, fiziki planları bu üzrə artıq öyrənməyə başlamışam və belə deyək, xırda da olsa, kiçik də olsa bir kitab olaraq hazırlamaq istəyirəm.
maraqlıdır. Yəni kitab hazırlasan, kitabın adı nə olacaq? Hələ ki o haqqda fikirləşməmişəm. Sırf indi ancaq fikirlər orada istifadə olunmalı terminlər, hətta belə deyək gecə və yaxud dincəldiyim vaxtı və yaxud televizora baxdığım vaxtı da fikirləşirəm müəyyən bir epizod və yaxud müəyyən bir termin yadıma düşürsə tez qeyd edirəm onları ki, bəli. Sadəcə hələ ki bunları qeyd eləmək, bunları hazırlamaq üzərində işləyirəm. Yəqin ki kitabın adını da məhz futzala uyğun seçmək olar. Ümumiyyətlə, idmandan kənar maraqlarından danışmaq istərdim. Gənc yaşlarımda ən çox marağım maşın olub. Hər zaman maşınla olmaq istəmişəm. Fərq etməz, təmizləmək mi olsun, yumaq mı olsun, gizlin qaçırıb sürmək mi olsun. Hər bir maşınla olmuşuq. Sonra kompüter oyunlarına ən çox marağım olub. İndi də hal-hazırda düzdür, marağım böyüdür. FIFA oynayıram, PlayStation oynayıram, hər zaman oynayıram. Yəni, boş vaxtlar olduqca hər zaman oynayıram. Yəni, sadə deyil, orada da. Oynadıqca nələrsə öyrənməyə çalışıram. Bu bir növ mənim üçün məşqçi kursu kimi də demək olar. Hal-hazırda isə amma məhz dediyim kimi kitabım, bu proqramım, bu qapçı məşqləri bunların üzərində hələ ki boş vaxtlarımda onlarla məşğul oluram və bir də həvəskar komanda var. Onlarda məşqçi olaraq işləyirəm və artıq başlamısan. Bayaq söylədin, avtomobil yumağı sevirdim uşaqlıqda. Bəli. Nəcə bir biznes kimi bir avto yuma mərkəzi açmamısan, çünki bir çox futbolçular bunu edirlər. Belə deyək də, o hansı ki avto yuma belə biznesləri dedikdə bir qədər anlayışım olsa da, yəni müxtəlif sahələrdə anlayışım olsa da bir qədər məndən uzaqdır. Mən sırf idman aləminə futbolla, futzalla yaşamaq istəyirəm. Güləşlə məşğul olduğunu dedin. Necə oldu ümumiyyətlə güləşə başladın və daha sonra futzola keçdin? 3-4 ay müddətində güləşlə məşğul oldum. Hətta həmin vaxtlarda belə deyək, cəmiyyətlər arasında yarışlar keçirildi. Orada da ikinciliyim olub, üçüncülüyüm olub, birinciliyim olmayıb. Sadəcə 2 və üçüncülüyüm. 2 dəfə, 2 ikinciliyim və 1 üçüncülüyüm var, səhv etməyəmsə. Məşqçim İlham müəllim idi. Dinamo mərkəzi var idi orada. İdman cəmiyyəti, Dinamo idman cəmiyyəti. Orada məşğul olurdum. Və yay vaxtı idi. Hər zaman yay vaxtı əlbəttə ki, istirahətlərə həm biz gedərdik, həm məşqdən istirahətlər verərdilər. Sadəcə məşqlərim olduğuna görə atam razılaşmadı istirahətə getməyimizi. Aha. Və mən də orada xırda bir detal elədim. Məşqimizdən icazə aldım bir aylıq və evdə də valideynim bizi bir aylıq istirahətə buraxıblar. Aha. Çünki güləşə istəmirdim, sırf həvəsim futbola idi. Məşq dərslərimizi oxuyurduq, dərsləri oxuyandan sonra ancaq məhəllədə futbol oynayırdıq. Və beləliklə uzatdım, getmədim məşqlərə. Artıq məşqlərimiz başlamışdı, məktəbimiz də başlamışdı. Hər dəfə müəyyən bəhanə ilə uzadırdım və belə-belə sonda valideynim dedim ki, mənim həvəsim futboladır. Sadəcə futbolla atam da məşğul olduğu üçün orada böyük zədələri qaçılmaz olduğuna görə atam bir qədər bundan razılaşmırdı. Və müəyyən müddət keçdikdən sonra bir gün atam gəldi ki, bəs səni istəyirəm futbola qapısı hazırlıq məktəblərinə qoyum. Sevincəy aldı əlbəttə ki, getdim. Güləşçilərdən kiminləsə əlaqəm var? Bəli, güləşçilərdən əlaqəmiz belə sıx yaxın əlaqəmiz olmasa da Hacı Əliyevlə müəyyən müddətlərdə çox zaman bir yerdə futbol oynamışıq. Hansı ki, həmin vaxtı Hacı Əliyev və bizim karatecimiz, dünya şöhrətli karatecimiz qardaşımız Rafael Ağayev, bəli. Hər ikisi komanda yığırdılar özləri üçün. Belə idi, futbol termində buna dırdır deyilir, o istirahət vaxtında hansı istirahət. Çünki bəli, futbolçular arasında oynanılan futbol növünə deyilir, dırdır deyilir. Hacı Əliyev də komandasını yığırdı və Rafael Ağayev də komandasını yığırdı. Fərqli olub, bir dəfə də olub Rəşad Sadıxov, bizim kapitanımız, indi komanda hal-hazırda zirəmimizin baş məşqçisi. Dəfələrlə olub Rəşad Sadıxov da öz komandasını yığıb, Hacı Əliyev də Rəşad Sadıxovun komandasını oynayıb. Belə münasibətimizdə Toğrul Əsgərovla oynamışıq 2 dəfə elə. Hamısı futbol sahəsində olub. Yaxşı, bəs səncə Hacı yaxşı futbolçudur, yoxsa sən yaxşı güləşçi? Yox, mən Hacı Əliyevin özümü o müddətdən sonra güləşdə ümumiyyətlə sınamamışam, amma hal-hazırda mən Hacının oyunu dəfələrlə görmüşəm. İnanın mənə fərqlənmirdi. Hətta bizim komandada 6-7 top oldu ki, onun 4-ünü Hacı Əliyev vurdu. Mənim artıq ağlıma bir neçə ideya gəlib. Mən istərdim səni güləşdə sınayaq. Səni keçmişə qayıtaraq. Nostalji olardı, yaxşı olardı. Doğrudan da mən özümlə neçə müddətdən sonra sınamaq istəyərdim.
Rövşən uşaqlığıda güləşlə məşğul olduğunu demişdi. Biz də qərara gəldik ki, onun bu məharətini sınayaq. Və bu işdə bizə gənclər arasında Azərbaycan çempionu Rauf Əliyev kömək eləyəcək. Rövşən, illər sonra güləşə qayıtmaq necə hiss idi? Doğrudan da çox çətin idi. İlk dəfə bura daxil olub, buranı görəndə nostalji hisslər oldu, çox qəribə hisslər keçirdim. Döşə üzərinə çıxandan sonra da istər istəməz o günlər, o keçirilən məşqlər, o bizim məşq etdiyimiz zallar, oramısı yada düşürdü. Sizin bu yarışın nəticəsindən yəqin ki, fikirləşdin ki, elə yaxşı ki, mən güləşi tərk eləmişəm. Doğrudan da elə idi. Elə bir situasiya olurdu ki, istəyirdim bir balaza tərpədim, maşallah, Rauf qardaşımız dəmir kimidir. Heç tərpətmək olmurdu, maşallah olsun. Güləşdən yenidən məşğul ola bilərdim, kaş ki, məşğul olardım və yaxud futzala gedərdim, onu Rauf qardaşımız deyə bilərdi, ən azından sparingdə bəlkə də o səhif və yaxud güclü nöqtələri hiss elədi. Rauf, sən necə dəyərləndirərdin Rövşənin güləşçiliyini? Çox yaxşı, mən belə gözləmirdim. İllər sonra qayıtmağına baxmayaraq yaxşı idi. Yəni, güləşə bilər hər an. Sənin özün necə, futbola marağın var, güləşdən var? Bəli, var. Yaxşı demək olar, qafçı duram. Biz bir-birimizi yaxşı tapmışıq. Onda gərək boş vaxtlarımızdan mən gəlim, o mənə güləş öyrətsin. Məndə də onda da boş vaxtlar olanda bir-birimizdən görüşüb, həm qafçıda, həm də güləşi gərək öyrənək, daha da mükəmməlləşdirək. Rauf, sənə təşəkkürümüzü bildiririk vaxt ayırdan. Rövşənlə yarışa qoşuldun. Çox sağ olun, mənim üçün də maraqlı idi bir futbolçu qafçımızla məşq eləmək. Yenə də şad oldum Rövşən. Çox sağ ol, təşəkkür edirəm gəldiyinə. Rövşən, sən müsahibəndə əvvəldə bir məqamını da qeyd eləmişdin, bəlkə yadından çıxıb. Amma qoy sənə sürpriz olsun. Bizim işimiz hələ davam edəcək burdan sonra. Rövşən, bundan sonra müsahibə verəndə biraz ehtiyatlı ol. Sən müsahibənin əvvəlində qeyd eləmişdin ki, avtomobil yumağa həvəsin var. Sürprizimiz necə xoşuma gəldi? Doğrudan da bir qədər diqqətli olmaq lazım idi. Məşqlərdən bu qədər, yorğunluqdan sonra həqiqətən də belə bir sürprizi gözləmirdim, amma doğrudan da mənim həvəsim var və hər zaman mən deyərdim açıq yayda heç vaxt maşını mən haradasa yüzdürməm, hər dəfə bağda olanda özüm şəxsən yürürəm, çox xoşlayıram maşını və hər dəfə də özüm maşını təmiz saxlayıram. Onda başda baxalıq, görək necə yürürsən. Thank you.
Bu işin də öhdəsindən gəldin Rəşan. Doğrudan da çox xoş oldu. Açığı bu qədər gözləmirdim. Çox sağ olun deyirəm. Bugünkü verilişdə sizin sayənizdə mən həm uşaqlığıma qayıtdım, həm nostalji hisslər yaşadım. Elə burdakı avtoyumada da eynən həmin kimi uşaqlıqda gördüyüm və hal-hazırda da özüm imkan olduqca təmizləyirəm. Bir qədər çox fərq oldu. Doğrudan da çox maraqlı və fərqli oldu. Təşəkkürlər sizlərə. Səncə bu gün sən yaxşı güləşdin yoxsa yaxşı maşın yudun? Mənə elə gəlir ki, hər işin öhdəsindən bacardığım qədər gəldim. Sonda tamaşaçılarımız əzizə qiymət verərlər. Bir daha sənə təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdaram. Sizin verilişdə də uğurlar arzulayıram.